İstər keçirilən fən olimpiyadalarında, istərsə də idman yarışlarında, məktəbin səliqə səhmanında, istedadlı şagirdlərin rəsm əsərlərini nümayiş edilərək qalib olunmasında, şagirdlərin təlim tərbiyəsində, müəllimlərin yüksək adlara layiq görülməsində, məktəbi bitirən məzunların ali məktəblərə yüksək ballarla qəbul olunmasında bu məktəb uzun illərdir ki, öz liderliyini qoruyub saxlayır. Söhbət Ağstafa şəhər Asif Abdullayev adına 2 nömrəli tam orta məktəbdən gedir. Həll olduğu kimi, ötən tədris ilində də əksər olimpiyadaların qalibi olmuş məktəbi 66 nəfər məzun başa vurub. Onlardan 8 nəfəri fərqlənmə attestatı alıb, 52 nəfəri ali məktəblərə sənəd verib, 38 nəfəri isə müxtəlif ali məktəblərə qəbul olub. Ali məktəblərə qəbul olanların sırasında 1 nəfər 685 bal, 3 nəfər 600 baldan çox, 8 nəfər isə 500 baldan çox toplayıb. Bizim məktəbimiz Beynəlmiləl Məktəbdir. Bizim məktəbimizdə həm Azərbaycan bölməsində, həm Rus bölməsində şagirdlər təhsil alır. Məktəbimiz öndə gedən məktəblərdən biridir. Qeyd eləmək istərdim ki, bizim məktəbimizin uğurları çoxdur. 2017-2018-ci tədris ilində ümumtəhsil məktəblərində keyfiyyət ili ilə bağlı verdiyi əmri ilə biz öz iş prinsiplərimizi məktəbimizdə bacarıqlı müəllimlərimizlə qurmuşduq. Məktəbdə şagirdlərin uğurları ilə yanaşı müəllimlərin də uğurları böyükdür. Son illərdə məktəbin bir müəllimi tərəqqi medalı ilə təltif edib, üç müəllimi isə əməkdar müəllim adına layiq görülüb. Belə müəllimlərdən biri də oktyabrın 5-də Müəllimlər günü münasibəti ilə əməkdar müəllim adına layiq görülmüş Bezra Şvart Nigar Ənvər qızıdır. Müəllimin olmaması nə deməkdir? Bizim məktəbimiz rayonda liderlər sırasındadır demək olar ki. Və məktəbimizin uğurları günü-gündən artır. Bu uğurlardan biri də hal-hazırda mənə verilən bir fəxri addır. Əməkdar müəllim adına layiq görülmüşəm. Qeyd edək ki, məktəb həmçinin Beynəlmiləl Məktəbdir. Bu məktəbdə rus dilli şagirdlərin təhsil almaları üçün də hər cür şərait yaradılıb. Hətta rus dilini tədris edən qabaqcıl müəllimlər rusiyalı olduğu üçün məktəbdə rus dili fənlərinin tədrisinin keyfiyyətinin də yüksək olduğu deyilir. Bu baxımdan hər zaman məktəbin şagirdləri keçirilən rus dilli fən olimpiyadaları üzrə qalib olurlar. Məktəbin rus dili müəlliməsi Valentina Əliquliyeva rus dili qrupunda şagirdlərinin sayının artdığını və bunun da Rusiya ilə Azərbaycan dövlətinin son dövrlərdə bir-birinə daha da yaxınlaşması ilə əlaqələndirib. Известно, с 1972 года в нашей школе образование получают на двух языках, на русском и азербайджанском языке. В настоящее время поступаемость учеников в русский сектор резко возрастает. Если, например, в советское время тоже очень много училось детей на русском языке, но в начале 90-х, как мы знаем, 90-х годов при распаде Советского Союза политика в Азербайджане резко усугубилась из-за выезда людей русского населения за пределы республики. Но благодаря мудрой государственной политики нашего общенационального лидера Гейдара Алиева и президента Ильхама Алиева все права русского населения были обеспечены. И поэтому вот уже в течение нескольких лет поступаемость в первые классы резко увеличилась. У нас есть ученики, которые получают более 600-500 баллов и в настоящее время учатся в самых престижных вузов нашей республики. Bu məktəbdə təhsil alan şagirdlər də məhz Ağstafa şəhər 2 nömrəli məktəbdə təhsil aldıqları üçün qürur duyduqlarını bildirirlər. Adınızı deməyə ehtiyac yox, başlayın. Mən fəxr edirəm ki, 2 nömrəli məktəbdə təhsil alıram. Bu məktəbin fəxirləri ilə, yəni fəxirlənirəm. Hər bir məktəbin sevgi, hər bir uşaq üçün qiymətlidir və mənim üçün də qiymətlidir. Və hər bir müəllimlər bizə təhsil verir. Bu təhsili də qiymətləndirmək hər bir uşağın borcudur. Həmçinin mənim də öz borcum kimi qeyd alınır. Və bu məktəbdə oxumaq, Asif Abdullayev adına 2 nömrəli tam orta məktəbdə oxumaq mənim üçün böyük bir fəxirdir. Nailə İbrahim qızı, Kamran Əskiparalı, Rüfət Dağıyev, Səs TV, Ağstafa.